Toğrul Hacıyev vətən uğrunda canından keçmiş igidlərimizdəndir. 29 sentyabrda səfərbərlik əmrindən sonra döyüşə çağırılan Toğrul, xüsusi təyinatlı kəşfiyyat əmir qrupunda xidmət edib. Cəbrail Hadrut Füzuli uğrunda gedən döyüşlərdə iştirak edib və 25 oktyabrda şəhid olub. Döyüş yoldaşları indi də onun igidliyindən, mərdliyindən danışır. Hətta həyatını ona borçlu olduğunu bildirən döyüş yoldaşı Asif Məmmədov, Toğrulla birlikdə 4 yaralını xilas etdiklərini və onların hal-hazırda həyatda olduğunu da qeyd edir. Lakin şəhidimiz nə qədər böyük ürəyə sahib olsa da və nə qədər geniş döyüş yolu keçsə də onun cisminin uyduğu torpağı dar edirlər. Atası övladının şəhid adına layiq şəkildə dəfn edilə bilməsi üçün ona lazım vəsait ayrılmadığını və abadlaşdırmanı öz büdcəsi ilə həyata keçirdiyini bildirir. Bununla yanaşı, bəzi dövlət qurumları və yaşat fondundan da giləyli olan şəhid ailəsinin daha ətraflı öz dilindən eşitdik. Ana, mən şəhid oldum, yerim gözəldi, zəki ağlama. Sürümdeki o meal yazdım ama bir kızın üçüncüsüydü daha. Anası bezmedi. Ha yoldaşını. Sonradan aldık ki üst yerde ayma bulalım. Hacıyev Siyarşah Şakiroğlu, şəhid Hacıyev Toğrulun atası. Müharibə başlayanda, vətən müharibəsi başlayanda 29 sentyabrda səfərbərliklə hərbi xidmətə getdi. Füzuli cəbhəsində döyüşdü, ora düşdü. Cəbrail Füzuli Xocavənd uğrunda, azad olunması uğrunda döyüşlərdə iştirak elədi. Oktyabrın 25-də şəhid düşdü. Xüsusi təyinatlı kəşfiyyat əmrə qrupunda olublar. Onların elə bir imkanı vaxtı olmayıb danışmağa. Axırıncı danışdığımız şəhid olan günü. Saat 9-da radələrində səhər-səhər danışdı. Dedi ki, bəs bir saat azada birə döyüşə gedəcəyik. Bilmirəm, deyir, nətər olacaq. Mən də dedim, özünüzü qoruyun da, yoldaşlar, özünüzü qoruyun, özünüzü qoruyun. Kürək-kürəyə durun, döyüşün, bir-birinizi gözləyin. Yoldaşlarına müqayyət ol. Yaşlı idi da, biraz o yoldaşların içində yaşlı bu idi. Eşdi. O 30 olacaq. Eşdiyimə görə başçı seçiblərmiş. Yaşına görə, nə bilim, nəyə görəsə başçı seçiblərmiş. Uşaqlar öz içində. Evli idi, 2 dənə uşaq. Yaş yarım, bir də 3 yaşında qızı. Heç kimlə maraqlanmır. Heç kimlə, heç elə bil ki, belə bir adamlar yox imiş. Bir dənə dövlətdən o gələn sosial sığortadır və salamda dəfn pulu. Bütün rayonlarda belə deyək də dövlət tərəfindən götürülürdü qəbrin üstləri. Şeylədilər ki, biz sadə başdaşı götürəcəyik, qəbri üstü götürəcəyik, 500 manatlıq, 550 manatlıq. Dedim, elə 500-550 manata qalsaydım, mən elə bir həftəyə götürərdim də onu. Şəhidi adına layiq qəbri üstü olmalıdır. 500 manat dövlət tərəfindən qalanı da özüm qoyub, indi başdaşını götürürəm, qəbrini götürürəm özüm. Nə qədər özünüz qoydunuz? 1400 manat. Ümumiyyətlə rayonda neçə şəhid var, bilirsiniz? 56 şəhid. Bəli, ikinci qardaşının da pensiyasını kəsiblər. Bu necə oldu? Valla onu da bilmirdik, bu yaxında bilmişik. Bu yanvar ayının axırlarında. Ki, bəs bu komissiyadan keçməlidir, bu anadan gəlmə şikəsidir, ikinci qrup əlildir. Ömürlük pensiyasıdır, indi gəlib çıxıb ki, bu komissiyadan keçməliymiş dekabr ayında. O da onların, o idarənin özünün səhlənkarlığındandır. Kompüter işləyəndə səhv ediblər dediklərinə görə. Bakıya göndəriblər sənədləri, Bakıdan nə cavab gələcək bəllidir ona. Problem hamıda var, problem seçim yoxdur, amma bizdə problem odur ki, şəhid ailəsinə biraz başqa ailələrə baxanda şəhid ailəsinə biraz diqqət olmalıdır. Qazilərə, şəhid ailələrinə diqqət olmalıdır, o da yoxdur. Yoxdur. Gedirsən nəsə bir şikayət eləməyə kiməsə,
Elə başdan eləyirlər də belə deyək, başdan eləyirlər də. Mən Hacıyeva Reyhan, Kəhət Hacıyev Toğulun anası. Gözlərəyin Çarxı kəndində yaşayırıq. Mən hamının balası kimi mən də evladımı sentyabrın 29-unda hərbi komissarlıqla vətən müharibəsinə apardılar. Yaxşı igidliklə döyüşdü, yaxşı hörmət qazandı, yaxşı evlad idi, bizim üçün yaxşı bal idi. İki dənə də körpə evlad qalıb. Elə bilirik ki, hələm gələcək. Qəhrəman çox qəhrəmanlıqlar elədi, çox döyüşlərdə yaxşı uğurlarla zəng eləyirdi. Ay mama, buyum. Döyüşdən belə çıxdıq, arada görürsən zəng eləyirdi, ay mama, ürəyim doludur, evə tez gəlsəm, sizin dünyalardan sözlərim var, danışacağım. Çox yüksək əhval ruhi ilə döyüşürdülər, canavar adı vermişdilər. Düzdür, vətən uğrunda şəhid olub, vətən üçün böyütmüşük, amma çox haqsızlıqlar var. Mən iki dənə evladım, nəvəm qalıb, Toğrun iki evladı. 14-ündə mən də məktəbdə işləyirəm, yoldaşım qarolda işləyir, özüm xadimə işləyirəm. Elə gəlirlər, yazırlar, düzdür, gəlməyən yoxdur. Yaşam fondun hamı tərifləyir. Yaşam fondu gəldi bizə. Həkimə getdim, məndən həkim pul istədi, aparat pulu. Qayıtdım, gəldim, həkimə girənmədim. O gün Mingəçevirə Bəxtiyar doktorun həkimə getmişik, bizim pulumuzu qaytarıb, amma göyçən həkimləri bizdən pul istəyir. Aparata. Yaşam fondu gəldi, yoldaşıma 1500 manat malcə pulu yazıb. Demək, mən yoldaşım 3 ay bundan belə də gözləməlidir ki, yaşam fondu bizə pul gətirib verəcək. Əsəbləri nərahatlaşıb, başı əsir. Həkim aparmış, alayam. Dedim, özüm də həkimə getməliyəm. Dedi, 200-1500 manat yazacam. Heç mən ana olaraq heç mən maraqlanmadı ki, sənə nə lazımdır. Dedim, bəs uşağın yoldaşıma dedim ki, denən ki, doğrun borcu olub. Borc alıb, onun nə bilim, bankı var, Azər krediti, bankın bağlada bilmədi, mən adıma pul götmüşdü. O da elə belə qapı pəncərə, plastik qapı pəncərədə işləyirdi, nə bilim, iş oldu, olmadı, işləyənmədi, verənmədi, qaldı, bağlaya bilmədik daha. Sonra nə bilim, bir yüngül iş olmuşdu, 1000 manat borc almışdı, onu da verməmişdi əskər gedəndə, elə belə həm borçları qalmışdı. Nə qədər borcu var idi? Nə bilim, elə bir hesablandı, bir 3000 zad olardı, elə deyir. 3000 manat? Nə, faiz zadı var idi, qaldı hamısı. Nə bilim, yaşam fondu gəldi, dedi ki, hökumət qaz çəkir Çarxı kəndinə, Göcər rayon. Dedik, bəs çəpərləri basırlar, bizə kömək eləyin. Kənd uşaqları biraz kömək eləmişdi daş almağa. Siz də biraz kömək eləyin. Daha dedi ki, o bizlik deyir, biz ona baxmırıq. Biz ancaq evə baxırıq, nə bilim, əşya veririk, nə əşyamız lazımdır, nə lazımdır, onları veririk. Onları da yazdılar, amma hələ heç nə yoxdur. Dekabrın 24-ü günü gəlib yazıblar. Ondan bu günə heç nə yoxdur. O gün daha indi borç xərc axırı maaşlar verilənə kimi borc aldım, yoldaşımı həkim apardım. Biz də indi kətdə yaşayırıq deyib, məsələn, mən fəhliyəm də, mən elə, nə bilim, yoldaşım, İstəyərdim, pensiyaya çıxarsın hökumət bizə. Dünən getdim, özüm Göyçay həkimlərinə müraciət elədim, işə gedəmirəm, ayaqlarım zadım ağrıyır, gəlin uşağı tək baxamır. Dünən Allah getdim həkimin yanına, biri dedi, hə, 55 yaşım var, xala, olar, düşər. Biri dedi ki, yox, düşməz, sosial müdafiə fonduna getdim. Onlar dedi ki, nə bilim, 57 yaşın olmasa çıxan varsan, 60 yaş yoldaşımın var, 55 yaş mənim var. O, bir nə belə uşaq alıb qucağına gəzdirəsi deyir ki, heç bir qurumlar, heç bir müəssisələr, nə bilim, heç bir milyonerlər, heç bir pul olanlar, balası yanında yatanlar, balasını bəsləyənlər, heç kəs bizdən maraqlanmır, heç kəs baxmır. Yaşam fondu yaratdılar, düzdür. Rusiyyətdən bizə 200 manat, 300 manat pul göndərirdilər. Yaşam fonduna görə onlar da şey bizə vermirlər. Düzdür, mən deyirəm ki, mən həmişə hökumətin pul ilə dolanmamış, amma indi mən o iki balanı atası qazanırdı. Uşaqları pensiyaya kəsirdilər. Mən sual verdilər ki, oğlunuz
Uzun stajı azdı, hala pıl az düşecek size. Mən balam büyüğünden bile işleyip staj alacaktı. Büyüğünden bile işleyecekti. Niye bəs hükümet bile şeylerle maraqlanmıyor? Niye demirler? Niye mən balam bu stajını aktarırlar? 3 yıl staj var torunun. Pensiyası az çıxır uşaqların. Mən sual verir ki, pensiya alırsan, deyirəm yox. Deyirsən, pensiya alsaydın, uşaq pulun üstüne 90 manat pul gələrdi. İşleyirsən, 20 manat gəlir. Amma mənim evladım vətən uğrunda gelir. Mən ondan söylürəm, düzdür, fəxr edirəm. Yenə də olsa, yenə də verərəm evladımı. Amma qurumlar da, dövlətimiz də, prezidentimizdən xahiş edirəm. Bizlə maraqlansın, bizlə görüşsün. Bir dənə də xahişim oldu ki, mən evladımın əziyyətin müdafiə nazirliyimiz düzgün qiymətləndirsin. Toğlu çox əziyyət çəkib cəbhədə kəşfiyyatçı olublar. O qalan uşaqlar hamısı danışır, özü də danışırdı vuruşmaqlarından, ermənilərdən, hamısından. Əməlli örgənsinlər, dəqiq örgənsin, müdafiə nazirliyi, mən evladımın əziyyəti itməsin. O heç olmasa o çəkdiyi əziyyətin üçdən birinə qiymət verilsin. Mən Məmmədov Asif Hikmətoğlu, Kövsərayın Şahsultanlı kəndindən. 29 sentyabr səhər saatlarında bizə verilən əmrlərin əsasən döyüşlərə gedmişəm. Füzuli, Xocavənd, Cəbrail, Qubadlı, Zəngilan, bütün bu istiqamətdə gedən döyüşlərin hər birində aktiv iştirak eləmişik. Xüsusi təyinatlı qüvvələrin zəmində olan Ensali hərbisinin tərkibində döyüşlərdə olmuşuq. Döyüşlərin birində 25 oktyabr səhər saatlarında ağır gedən döyüşdə yaralanmışam. O yaralanma nəticəsində Allah rəhmət eləsin. Dostum, qardaşım, mənim əziz yoldaşım Hacıyev Toğrul. Mənim bugün həyatda sağ qalmağımın əsas səbəbkarlarından biri. Mənə kömək eləyib. Yaralı vəziyyətdə mən qrup şəklində girdiyimiz döyüşdə çox böyük bir köməklilər yanda belə göstərərək mənə döyüşdən çıxardıb yaralı vəziyyətdə. Mənə döyüşdən çıxardandan yarım saat sonra özü yaralandı. Sonra vəziyyət elə alındı ki, mənim yaram ona baxanda daha yüngül idi. Yəni, başladım mən bunu köməkli eləyib. Birinci yaralarımızı bağladıq, sarıdıq, elədik. Sonra burası başladı sürünməyə. 4 saat qan itirmə vəziyyətində qaldıq. Ondan sonra gəldi Füzuliyə. Füzuliyə gələndən sonra axşam eşitdim ki, qardaşından, Şakirdən eşitdim ki, Toğrul şəhid olub. Ona kimi döyüşün nə olduğunu, yəni da belə nə qədər ağır olduğunu dərk eləmirdim. Qardaş itirməyincən, dost itirməyincən bilmirdim. Düz ondan 3 gün qabaq sinif yoldaşım şəhid olmuşdu. Bir eşitmişdim, bir şey təsir eləyirdi döyüş. Amma o günə kimi döyüş biz için, yəni o qədər də dərin ağırlığında gedmirdi. Çünki Allaha şükür irəliyirdi, yəni döyüş düz yanımıza yaralan, şəhid olan olsaydı belə hamısı bizim qardaşımız, amma tam doğmamız, yaxınımız yox idi, yəni bir o qədər bizə təsir eləmirdi. Toğrul sol ayağından, sol budundan, sol qolundan, bir də sol böyründən ağır yaralar idi. Qan itirmədən, ən çox qan itirmədən köməyimiz gəldi biraz. Vəziyyət eləyib ki, vururlar, dayanmadan vururlar. Sanitarqalar çox aşağıda idi. Füzulinin Kürtlər kəndi deyilən yer var. Orada idilər, girə bilmirdilər vurulan yerlərə. Bizə bilirdi vəziyyət nədir. Çünki gecədən ağır döyüş idi, 17 yaralımız var idi. Yaralıları çıxardandan sonra hamımız zəng elib halallaşdıq. Toğrul qardaşı Şakirlə, mən də öz yaxınlarımla zəng elib, yəni halallaşmaq demək olardı ona. Elə oğlanlar, amma bugünkü gün torpağın altında yatır, kimlərsə rahat gəzsin deyənə, yəni bu kimlərsə rahat haqsızlıqlar eləsin deyənə. Bugün Toğrul kimi əslində milli qəhrəman adı veriləcək olanlar bir dəqiqə torpağın altında yatır. 4 nəfər biz yaralı, 4 də sağdadır. 4 nəfər yaralı ikimiz əsgər çıxarmışıq. Yəni Allah şahiddir ki, onlar bir dəqiqə sağdır. Özləri də bilir kimlərdir. Yəni adlarını çəkmirəm, amma rəhmətli Toğrulla biz ikimiz 24-ü gecə 17 yaralıdan 4-ü olar idi. 4-ün biz çıxarmışıq. Biz ikimiz silahlarının hərəmiz bir çiynimizə, bir də ki, hər hərəsində bir çiynimizi alıb çıxarmışıq. Yarım saatdan bir çıxarmışıq döyüşdən. Yəni, elə bir oğlanlar bugünkü günü torpağın altında yatır. Bu torpaq üstündə can verən, can alan şəhidlər, nəmqazilər
tam şəkildə qiymətləndirilmir də, buna yanırıq biz. Bu mənim 3 aydır mənim ona şəxsən mənim şəxsi imkanım çatsa mən şəxsən onu özüm elətdirərəm, amma bugünkü günü mənim nə ailə vəziyyətim, nə bugünkü günü maddi durum ona. Bugün fakt biz onun üstünə gedəndə qara torpağın üstünə gedirik. 3 aydır 4 aydır müharibə bitdiyi üçün şəhid olduğu. Oktyabrın 25 günü şəhid olub. Ondan bura qara torpaqdadır. Mən İsmailov Samir Mudoğlu. Toğrul Məmməd Vasif ilə Toğrul, yəni demək olar üçümüz elə bir yerdə yəni gedirdik. Bir-birimizə həmişə deyib gülürdük. Bir-birimizə deyirdik ki, deyirdik Göyçədə. Mən də deyirdim gələcəm oradan. Mənnar payımı hazır eləyirsən, narımı verərsən mənim. O da dedi. Yəni həmişə üçümüz bir yerdə yəni gedirdik gedəndə. Deyib gülmüşük. Yəni mən əskər belə deyim də əskərlik yoldaşı tamam başqadır, amma döyüş yoldaşı tamam başqa bir şeydir. Yəni döyüş yoldaşı əskər yoldaşından üstün, yəni gördüm. Orada daha yaxın olurdum. Yəni görürdün ki, yəni o vəziyyətləri gördün. Dedin ki, bilirdin ki, sənə kömək olan bunlar olacaqdı. Yəni bunlardan başqa sənə kim gəlir orada kömək? Sənin əskər yoldaşın gəlir, sən orada kömək eləyəmiz, amma sənin döyüş yoldaşın yanında olan buydu. Yəni çox mərd uşaq idi. Yaralandığı vaxtı mən biz onlar elə bir ki biz onlara gedirdik yemək aparma gedəndə orada Kürdlər deyilən kənd var. Biz elə bir ki onların da hələ sağ idilər. Biz onlara yemək aparırdıq. 8 nəfər gedirdik. Kamazda gedəndə elə Kürdlər deyilən kənddə belə bir saxladıq. Saxlayan vaxtı orada yolu soruşmaq istədik bunlara yəni yem ora gedəndə. Nəsə bizim böyrümüzdən bir Kamaz minbatın Kamazı keçdi. Elə o Kamazı vurdular. Elə bir ki halbuki onu o mərmini bizə tuşlamışdılar. Yəni bizə heç nə olmadı. O getdi Kamaza, yəni Kamaza dəydi. Yəni biz sonradan bizi geri çağırdılar. Biz geri çıxdıq. Biz üstündən 10 dəqiqə keçməmişdi. Yəni uşaqlar dedilər ki, bəs şəhid olan şəhid oldu, yaralananlar yaralandı. 27 nəfər şəhid olmuşdu.